Videonu beğenmeyi ve kanalımıza abone olmayı unutmayın. Doğru Haber Azerbaycan, sizin operatif haber kanalınız. Qafqaz Info xəbər verir ki, Nazirlər Kabineti xüsusi karantin rejimində bəzi yumuşalmalar edib. Beləliklə, dekabrın 13-dən etibarən hamam xidmətlərinin fəaliyyəti bərpa olunur. Bu xidmətlərdən yaşı 18-dən yuxarı olan və 2 doza peyvənd olmuş şəxslər istifadə edə bilərlər. Daha sonra 31 dekabrdan ictimai yaşı obyektləri gecə saat 00:00-dan saat 02:00-a qədər işləyə bilər. Növbəti bənd yeni il şənliklərinin keçirilməsi ilə bağlıdır. Yeni il şənliklərində qonaqların sayı 150 nəfərdən çox olmamalı, eləcə də qonaqların 2 doza peyvənd olunması və ya immunitet sertifikatının olması vacibdir. Qonaqlardan başqa xidmət aparan heyət maskadan istifadə etməlidir. Şənlik mərasimi keçirilən məkan haqqında məlumat, eləcə də mərasimin başlama, bitmə tarixi və qonaqların sayı barədə məlumat portala daxil edilməlidir.